Harika başlar. Harika başlar. Gelecekli bizim əcdadlarımız illər, min illər əvvəl neylədilər, atları özlərinə sədaqətli olsun. Əhil əşiqdən. Və bu turası min illiklərlə davam elədi. Bizim bugünümüzə qədər. İstəyir müharibəsi olsun, istəyir ov olsun, istəyir səyahəti olsun, istəyir gündəlik həyatında olsun, bu atlar daim bizim yanımızda olsun. Və mən hər gün gəlir ki, bu sevgi, bu istək, min illiklər boyu bizim artıq qanımıza, genimizə hopur. Və bugün bizim bu dəmir atları olan sevgimiz, məhz bu əcdadlarımızdan bizim bugünümüzə kimi gəlib çatmış bu sevginin bir nəticəsidir. Və müasir dövrümüzdə bizim dəmir atlarının bu gözəl modeli bunlar. Və heç bir kəs, bir sürən olsun, siz sürməyən olsun, sarı gözəl modeli baxa bilir. Modeli görək, onu bir başqa məhəbbətlə baxar, başqa istəklə baxar. Və bugün də bizim bura yığılmada tək bir səbəb budur, bu sevgili bu istəyir. Özlərim.